Zəfər xəbərini ölkəmizə çatdıran igid qazi və şəhidlərimiz haqqında nə qədər danışsaq az olar. Lakin onlardan adları kimi xüsusi olan və xarici ölkə jurnalistlərinin belə haqqında yazdığı düşmənlərin qorxulu röyasına çevrilmiş bir qrup var idi. Xüsusi təyinatlı qüvvələr. Bu dəfəki müsahibimiz də məhz o igidlərdən biridir. Xüsusi təyinatlı qüvvələrdə xidmət etmiş qazi İlkin Rüstəmli. O döyüşlərdə iştirak edərkən qolundan yaralanıb. Bir ayağını itirib və daxili orqanlarından zədə alıb. Döyüş yolunun ən yadda qalan hadisələrini sanki o günləri yaşayırmış kimi danışan qazimiz bu əməkləri qarşısında vəzifəli şəxslərin onunla maraqlanmadığını, hətta Füzuli rayonu deputat köməkçisinin onunla telefon bağlantısı yaratdığı halda görüşməyə gəlmədiyini də qeyd edir. Onun döyüş yolu və digər əlavələrini daha ətraflı öz dilindən eşitək. Rüstəmli İlkin Elçinoğlu. Füzuli rayonunda böyük başa satmışam, özüm Füzuli rayonundanam. Xüsusi təyinatlı qüvvələrin hərbi qulluqçusu olmuşam. 2017-ci ildə əsgərliyə getmişəm xüsusi təyinatlı qüvvələrin əsgəri kimi. 2019-cu ildə oranın kursunu keçərək orada xidmətimi davam elətdirməyə başlamışam. Və müharibə haqqında sizə danışım, qısaca özür keçim. Sentyabrın 27-si müharibə başladı. Onda bizim tapışırıqlarımız da sentyabrın 26-sından başlamışdı, gecə saatlarından başlamışdı. Hansı ki, Murov istiqamətində olan tapışırıqlarımız var idi. Orada yüksəkliklər vardı, ermənilərin əlində olan yüksəkliklər. O yüksəkliklərdən bizim postlarımızı vırırdılar. Hansı ki, o yüksəkliklər ələ keçirilməli idi, alınmalı idi. Tapışırıq bizə belə qoyulmuşdu ki, o yüksəkliklər ermənilərdən alınsın. Və o tapışırıqlarımız yəni, uğurla yerinə yetirildi. Hansı ki, o yüksəkliklər var idi. Onlar ermənilərdən alınandan sonra bizim en saylı hərbi hissələr var idi. Onlara təhvil verildi. Sonra bizə belə tapışırıq gəldi ki, Füzuli istiqamətinə keçək. Döyüşlərimiz oradan başlasın. Füzuli istiqamətinə keçdiyi orada tapışırıqlarımız oldu. Cəbrali istiqamətində gözəl tapışırıqlarımız oldu. Xocavənd istiqamətində tapışırıqlarımız oldu. Gözəl tapışırıqlarımızdan biri, yəni yadda qalan tapışırıqlarımızdan biri Ahaduru tapışırıq oldu. Bizə tapışırıq belə qoyuldu ki, siz o Ahadurutu almalısınız, hansı ki orada hərbi hissələr var idi, böyük hərbi hissələri var idi. Orada şəxsiyyəti orada gəlirdi, cəmləşirdi ermənilərin. Oradan bölünürdü Cəbrayıl, Füzuli, Xocavənd, Qubadlı istiqamətinə. Çünki böyük hərbi hissələri idi. Korpus deyil, yəni korpus kimi bir şey idi orada olan hərbi hissəsi. Biz sadəcə olan istiqamət, Hadurt olan istiqamət hələ də Füzuli tam olaraq alınmamışdı. Cəbrayıl alınmamışdı, Xocavənd alınmamışdı. O istiqamətlərdə döyüşlər gedirdi. Biz onların sadəcə içinə keçməli idik. Ermənilərin dərinliyinə girməli idik. Bizə tapışırıq qoyuldu. Biz gecə saat 8-9 olardı. Qaranlıq düşəndən sonra biz keçid elədik. Tapışırıq icra eləməyə başladıq. Ermənilərin belə bizim hesabımızla yol qət eləməyimizlə 80-90 kilometrinə qədər dərinliyinə girmişdik. Amma onların xəbərləri yox idi. Yəni ki, biz bunların dərinliyinə girmişik. Bizim böyrümüzdə, başımızda məsələn, hərəkət edirdi, məsələn, yolla keçirdilər, eləyirdilər. Sadəcə, hansı ki, yerlər var idi. Bizim əlimizdə olan cihazlarla, xəritə ilə, yəni onlarla hərəkət edirdik. Çox çətin yollarımız oldu. Çox, necə deyim, keçilməyən yerlər var idi ki, hansı ki, biz oradan keçməli idik ki, biz bizə verilən tapışırığı icra eləmək üçün elə yerlər var idi ki, çox sıldırım, qayalıq yerlər idi. Yəni onu aşmaq üçün yəni ki, güc sərf olunurdu. Ondan sonra ən axırıncı döyüşdüyün rayon hansı rayon oldu? Mən Qırmızı Bazar istiqamətində, o şans ki, Şuşa yol deyirlər. Mən orada yaralandım, o istiqamətdə yaralandım, orada yaralandım. Nə zaman? Diyabrın 18-i orada yaralandım. O istiqamətdə yaralandım, o yüksəklikdə yaralandım.
tapşırıq yerinə yetirəndə orada yaralandım. Qolumdan güllə yarası və artilleriya zərbəsi nəticəsində qıçım ayağımı orada itirdim və bəzi yerlər var, şanslı qəlpə zədələri vardı, bədəmdə ciddi. Güllə aldığım yerdən qəlpə zədəsi aldım. Sonra o A4'da olan tapşırığı belə sizə deyim, maraqlı tapşırıqlardan biri idi. Bizə tapşırıq, biz onların içinə keçəndə A4'a biz girdik ki, A4'da tapşırığı icra edək. Onların Hadrut dağın belə ətəyində yerləşir. Demək olar ki, dərə kimi bir yerdə yerləşir. Böyük bir qəsəbədir. Bizə deyiləndə ki, tapşırığı başlayın icra eləməyə komanda verildi bizə. Biz bölünmüşdük qruplara. Hansı ki bizim qruplarımız var idi, öz qruplarımız var idi. O istiqamətdə hərəmiz bir tapşırıq yerinə yetirirdik. Bizim tapşırığımız 10 nəfərlə, mən içində olmaq şərtilə biz oradaydıq. Yol var idi, hansı ki Xocavənddən gələn yoldu, bir də Cəbrayildən gələn torpaq yol var idi. O yolu saxlamaq ki, oradan o ermənilərin çox sayda şəxsiyyəti gəlir. Bir də bir istiqamət vardı, asfalt yolu. Asfalt yolda da bir şəxsiyyətimiz, bir qrupumuz durmuşdu ki, oradan gələn şəxsiyyəti qoymasın ki, hansı ki daxil olsun Hadrut'a. Çünki bizim şəxsiyyətimiz orada, qruplarımız tapışıq yerinə yetirir. Onların da oraya girməsi bizim şəxsiyyətimizə maneçilik törətməyə başlayacaqdı. Biz o torpaq yolda olduğumuz vaxtı, hansı ki onların çox sayda şəxsiyyəti gəldi. Texnikası gəldi, hansı ki kamazları gəldi, sursat, şəxsiyyətinə təminat sursat aparan kamazları gəldi, onlara pusuqa atdıq, orada onların kamazını partlatdıq. Ondan sonra şəxsiyyətlər gəldi, 80-90 nəfərə yaxın şəxsiyyəti var idi, onlara pusuqa atdıq, onları öldürdük. Yaralı olanlar da oldu, düzdür, qaçanlar da oldu. Orada sayla 84-lü yoxun 2 nəfər idi, orada erməni öldürmüşdük. 10 nəfərlə orada o sayda erməni öldürmüşdü. Yalnız ki, meşənin içində də qaçanlar var idi. Orada 2-3 nəfərimiz məsələn fırlanmışdı. O istiqamətdə yolu saxlayırdı. Biz şəxsiyyətimizdə məsələn 6-7 nəfər yuxarı istiqamətdə dururdu. Müdaxilə edirdi. Məsələn, mən orada aşağıdaydım. O 2-3 nəfərin içində idim. Mən rabitəçi idim özüm orada. Yuxarı ilə aşağı rabitə ilə əlaqəsinə çıxırdıq. Onlar bizə deyirdi ki, hansı istiqamətdən gəlirlər. Biz də müşahidə edirdik. O, hansı ki, bizim o yuxarıdakı şəxsiyyətimiz onlara şok ateşi verəndə, onlar qaçdığı istiqaməti təxmini bilirdik ki, onlar hansı istiqamətə qaçırlar. O istiqamətdə də biz özümüz onlara pusuqa atırdıq. Sonra mənim yaralandığım vaxtı sizə deyim, ondan bir 10 gün biz qaldıq Hadrutda. Hadrutda biz qaldıq orada ki, hansı ki Hadrutda arama təmizləmə işləri getdi. Ki, ermənilər evlərin içində qaçıb gizlənənlər var idi. Biz orada o vaxtı oranı təmizlədik 10 gün içində. Sonra bir ensali hərbi hissə gəldi, biz oranı təhvil verdik. Hansı bir də yüksəkliklər var idi, onlar alınmışdı. O yüksəkliklərə də ensali hərbi hissələr təhvil verdikdən sonra biz bir gün müddətinə qayıtdıq Cəbrailə. Qaydandan sonra şəxsiyyət hamısı silahın, sursatın, təzən hamısı yoxladıqdan sonra, möhkəmlətdikdən sonra, yəni təmir elədikdən, məsələn, kiminsə cihazı ola bilər ki, sıradan çıxa bilər, kiminsə silahı çox açdıqdan sonra sıradan çıxa bilər. Hamı öz cihazını yoxladıqdan, təchizatını yoxladıqdan sonra, bir gün sonra bizə tapışırıq təzədən gəldi ki, Hadrutdan yuxarıda bir yüksəlik var idi, o yüksəlikdən dururdular, ermənilərin orada yeri var idi, postu var idi. Oradan Hadrutda nə hərəkət olurdu, o yüksəlikdən görsənirdi. Bizim məsələn texnikalar gəlirdi, keçirdi eləyəndə, onlar görürdülər, həmən istiqamətə artilleriya zərbəsi vururdular. Bizə tapışırıq verildi ki, hansı ki o yüksəlik var, o da alınmalıdır ki, bizim şəxsiyyətimiz Hadrutun içində, yəni ki, sərbəst hərəkət eləyə bilsin. Yaralandıqdan sonra mənə gətdilər Füzuliyyənin mərkəzi xəstəxanasına. Orada 2 gün qaldıqdan sonra ayın 20-si mənim vəziyyətim ağırlaşdı. Vəziyyətim ağırlaşdıqdan sonra mənə gətdilər Bakıya, hərbi qospitala gətdilər məni. Orada burada hərbi qospitalda mənim əməliyyatlarım oldu, yəni ağır əməliyyatlarım oldu. 8 dəfə əməliyyat keçirdim mən özüm.
Orada əməliyyat keçirdikdən sonra 4 gün komada oldum. Vəziyyətim çox ağır oldu. Həkimlər diaqnoz qoymuşdular ki, yəni ki, vəziyyət yəni yaxşılaşmağa doğru getmir, pisləşməyə doğru gedir. Diaqnozun nə idi? Ayağımın amputasiya olunması, bağırsağımın zədələnməsi, yəni ki, orqanlarımın demək olar ki, daxili orqanlarımın hamısı demək olar ki, zədələnibdi. 80% demək olar ki, 80% zədələnibdi orqanlar və qolum güllə yarası və qəlpə yarası. Orada bədəndə indi hal-hazırda qəlpələr var. İndi bu dəqiqə hal-hazırda qəlpələr var bədəndə. Bax, üçün bu qədər yaralandın, yəni ki, özün də bildirdin ki, ağır yaralı vəziyyətdə xəstəxanada olmuşsan. Müalicələrin necə keçdi? Müalicələrim demək olar ki, ağır keçdi. Nə mənada ağır keçdi? Ağrılı keçdi. Yəni ki, vaxt tələb elədi yaraların sağalması üçün. Hələ də bədənimdə açıq yaralar var, sağalmayan hələ ki yaralar var. Sağalacaqdır bir müddətdən sonra. Sadəcə hələ ki vaxt tələb edir, ciddi yaralar idi. Hansı ki elə yara var ki, ona həkimlərin müdaxilə eləməsi düzgün deyil. Nə mənada düzgün deyil? Yəni ki təmizləyirlər yaranı, qoymurlar infeksiyaya düşsün, eləsin. Sarğısı vaxtı-vaxtında qoyulur. Amma o yaralar var ki, o dikilməli yaralar deyil də, ki öz-özün bərpa eləməlidir. Bildirdin ki, ağır xəstəxanada mən sözün ağır ameliyyatlar keçirdim və ağır vəziyyətdə oldum. Hətta ağır olduğum üçün Bakıda hospitala yerləşdim. Bu zaman sənə hər hansısa bir kömək dövlət tərəfindən oldu mu ya necə? Dövlət tərəfindən kömək istəyəndə dövlət özü bütün hər şeyimizi dövlət qarşılayır. Xəstəxanada olduğumuz müddətdə məsələn nə bizim müalicələrimiz var, nə var? Hamısının özü dövlət qarşılayır. Bu yaxınlarda da Türkiyəyə getməliyəm. Ondan Türkiyəyə getmək barəndə nə deyə bilərsən? Türkiyəyə getmək barədə odur ki, yəni ki, orada mənim əməliyyatlarım olacaqdır. 3 dənə əməliyyatım durur. İnşallah bir qısa müddət ərzində Türkiyəyə getməliyəm. Orada əməliyyat olacaq. Hansı qurumda tərəfindən, hansısa bir fond tərəfindən mi göndərilirsən? Heydər Əliyev, mən biləni Heydər Əliyev fondu olmalıdır. Bunu sizə kim deyib? Mənə hərbi qospitaldan deyiblər. Hərbi qospitaldan həkimlərin bildirib. Bəli, həkimlərin bildirib. Bildirib fondu üzərinə götürür və sən yaxın günlərdə Türkiyəyə göndərir. Bəli. Bu yaxın günlər nə zamandır? Bir həftə ərzində olmalıdır. Bu bir həftə ərzində inşallah Türkiyəyə malik. Bəli, inşallah. Bax, başqa nə deyə bilərsən? Döyüş yolundan danışdın, xəstəliyindən danışdın. Belə bir söz deyim də, mənə acıq gələn bu dəqiqənin özündə də məsələn, sosial şəbəkələrə bir dəqiqə bütün hamı baxır, sosial şəbəkələrə. Elə adam var ki, çıxır, məsələn, döyüşüb də döyüş yoluna, hamımız döyüş yolu keçmişik. Məsələn, elə adam var ki, çıxır, biraz çox şişirdir, yəni ki, olmayan şeyləri danışır. Yəni, düz deyə, olan şeyləri də çox danışmaq lazım deyil. Məsələn, dövlət sirridir, hələ də məsələn, sirr olaraq qalır. Məsələn, mən bildiyim elə şeylər var ki, məsələn, elə tapışırıqlar keçmişik ki, mən onu danışa bilmərəm. Amma bəziləri var ki, sadəcə onu keçməyibdir, eləməyib, heç nə eləməyibdir, durur, artıq əskik danışır. Özündən başqa, məsələn, öz 4-5 nəfər dostundan başqa buna 10 milyon əhali baxır. Yəni, 10 milyon əhalində, ağlında elə şeylər danışırlar ki, biri var, keçən səfər baxmışam internetdə, çox, yəni ki, həqiqətən bir Hind kinosuna oxşayar bir şey danışır orada. Güllə nəvim durdu, alnıma güllə atdı, başıma əydim, güllə nəvim böyrümdən keçdi, elədi. Elə şeylər danışmaq lazım deyil, bu bir. İkincisi də ki, müharibə vaxtı, məsələn, mən oradaydım, orada müharibə olan vaxtı biz oradaydıq uşaqlarla. Bizim burada dostumuz, tanışımız var ki, hansı ki onlar bizim yanımızda da müraciət eləmişdi, bankomata müraciət eləmişdi ki, hamısı ki, səfərbərlikdən çağırırlar getməsi üçün. Eləsi oldu ki, dostlarımızdan gedən oldu, gedib şəhid olanlar oldu, Allah rəhmət eləsin. Burada onda qismət olub getməyənlər oldu. Onlar danışırlar ki, yəni ki, burada qaçıb gizlənənlər var idi o vaxtda. Konkret qaçıb gizlənənlər var idi, özün xəstəliyə qoyanlar var idi. İndi onlar bu dəqiqə şəhərdə elə gəzirlər ki, Qarabağ elə bilginən ki, biz
yoldaşlarımız, şehit kardeşlerimiz almayıbdı, qazilərimiz almayıbdı. Bunlar alıbdı. Bayraq vurub maşının üstünə gəzməklə deyil. Yəni getməmsənsə, yəni qaçıb gizlənmisənsə, düzdür ola bilər ki, qismət olub getməyibdi. Yəni ki, yəni müraciət edib getməyibdi. Yəni ki, ürəyi ürəyi döyünübdü. Özü olmasa da ürəyi bizlə olubdu. Bir söz deyim də, o məmur övladları mən bilmirəm də indi hansı məmurun evladı getməyib. Mənim haqqda məlumatım yoxdur. Amma getməyənlər var. Qaçıb gizlənənlər olubdur. Belə bir söz deyim ki, öz vətəninin, öz torpağının qədrini bilməyən, günün səhər ailəsinin qədrini bilməyəcəkdir. Elə bir şey. Onlar belə beyinlərinə soxsunlar ki, beyinlərinə yersinlər ki, bizim o vaxtı 92-ci ildə, 93-cü ildə bizim anlarımız, bacılarımız olubdur. Onlara qəddarcasına, yəni ki, adam danışa bilmir. Ona danışanda tüklər adam biz-biz olur. Ki, elə bir qəddarçılıq eləyiblər. Bugünkü günü müharibə oldu, onlar qaçdılar, gizləndilər. Yəni ki, o qisas hissi onlarda yoxdur. Bugün sən demək olar ki, sənin orada sənin qohumun da ola bilər. Yəni, qohumun da bəlkə olubdur. Qaçıb gizlənməyi çox, yəni ki, yersiz bir. Yəni, necə deyim də, onun öz qeyrəti bilər, mənliyi bilər, şərəfi bilər. Bax, qazi olduqdan sonra belə deyək, bəs hər hansısa bir məmurla görüşdünmü, hər hansısa bir, ən azından səni ziyarət etməyə gəldimi, ya Füzuli rayon üzrə hakimiyyətin başçısı olsun, ya deputatımız olsun, ya digər qurumlardan olsun. Xeyr, gəlməyəm. Bax, bu gəlməyən məmurlara görə heç eyislənmirsəmdir, pis olmursamın, niyə gəlməyəm? Xeyr, mən torpağım üçün, millətim üçün döyüşmüşəm, mən onların belə pismasın, mən onlar üçün döyüşməmişəm ki, məsələn, mən qeyrətli oğullarımız üçün, qeyrətli analarımız, bacılarımız üçün döyüşmüşəm, torpağım üçün döyüşmüşəm. Yəni ki, bu qıçımın, əyağımın olmamağı mənim üçün heç bir problem yoxdur. Yəni ki, mənim o qədər dostum, tanışım, qardaş, uşaqlar var ki, dəqiqənin özündə deyirlər ki, olmayan əyağım mənəm. Yəni ki, elə yaxın qardaşlarım yəni, mən... Bu günləri sənin dostun, ətrafın o məmurlardan qat-qat sənə yaxındır. Əlbəttə qat-qat mənə yaxındır. O dostumu heç vaxt onları dəyişə bilmərəm, başa düşürsən, dostumu onlara dəyişə bilmərəm ki, gəlsinlər onlar mənim yanımda olsun. Dostum, dost başqa bir şeydir, dost, qardaş. Bax, dövlət məmurları deyəndə elə məmurlar var ki, elə iş adamları var ki, maraqlanır. Yəni ki, Allah... Götək sizin yaşadığınız rayondan. Bizim yaşadığımız rayondan olanda düzdür. Məsələn, icra başçısı olubdur ki, maraqlanmayıbdır. Maraqlanmayıb deyəndə, yəni ki, belə bir söz, belə bir şey var da, yəni ki, gəlib insanın qapısını açıb, yəni qapısından içəri girmək başqadır. Məsələn, valideyn var da, valideynlə görüşür, məsələn, valideynə nəsə bir təsəlli verə bilərsən, nəsə bir təskinlik verə bilərsən. Bir də var ki, zənglə eləyəsən. Yəni ki, o başqadır. Hansısa bir məmur zəng eləyib? Hansısa bir məmur, heç bir məmur zəng eləməyibdir. Mənə lazım deyil. Millət vəkili zəng eləyib, köməkçisi zəng eləyib ki, ziyarətə gələcəm, gəlməyiblər. Mənim qapım hamısının üzünü açıqdır. Gəlsə də özü bilər, gəlməsə də özü bilər. Yəni ki, mən yenə deyirəm, mən onlar üçün, sırf onlar üçün mən döyüşməmişəm. Mən torpağım üçün, mən millətim üçün döyüşmüşəm. Ki, hansı ki, 20% torpağımız işğal altındaydı. Mən onun üçün döyüşmüşəm. Hansı ki, 92-ci ildə, 93-cü ildə ki, bizə nə qədər qəddarçılıq, təcavüzlər olunubdur. Mən onların, onun qisası ilə mən döyüşmüşəm ki, mən onun qisasını alım.